3 ilə yaxındakı davam edən Rusiya-Ukrayna münaqişəsində artıq zaman Moskvanın xeyrinə oynayır. Çexiya prezidenti Peter Pavelin simasında digər qərb liderləri də qəbul edirlər ki, təmas xəttindəki vəziyyət Ukraynanın yaxın gələcəkdə hərbi üstünlük əldə edə bilməyəcəyini göstərir. Çexiya prezidenti Kiyevin növbəti il danışıqlar masasına əyləşməsini artıq qaçılmaz sayır. Bəs görəsən, doğrudan mı Ukrayna üçün hazırda döyüşmək mənasızdır? Əvvəlcə cəbhə xəttindəki son vəziyyətə nəzər salaq. Son məlumatlara görə hazırda Avdevka uğrunda gərgin döyüşlər gedir. Rusiya qoşunları Donetsk vilayətindəki bu şəhərin ətrafında onu müdafiə edən Ukraynalı qruplaşmanı mühasirəyə almağa çalışır. Ukrayna tərəfinin məlumatına görə təxminən 40 min rus əskərindən ibarət qrup şimal və cənub cinahlardan eyni vaxtda basqın etməyə başlayıb. Şəhərin təchizat xətlərini kəsməyə cəhd edib. 9 illik hərbi əməliyyatlar zamanı Ukrayna tərəfi Avdevkada güclü müdafiə xətləri inşa edib. Bu səbəbdən rus ordusu şəhəri bir anda ələ keçirə bilməyib. Hava zərbələri və piyadaların hücumu ilə şəhəri dağıtmağa başlayıb. Oktyabrın sonunda təxminən 6,5 min rus əskərinin öldüyü bildirilir. Lakin bu, Kremli şəhəri ələ keçirmək planlarından döndərməyib. Ukrayna münaqişəsini 100 metrlik yarışla müqayisə etsək, inanıram ki, biz artıq onun 70 metrini qaçmışıq. Amma bu son 30 metrlik məsafə ən çətinidir. Düzünü desəm, müharibənin nə vaxt bitəcəyini heç kim bilmir. Qəfil bitə bilər. Bunun üçün hər şey edilir. Amma buna təsir edən bir çox amillər var. Çox istərdim ki, bu mümkün qədər tez baş versin. Son günlər Rusiya qoşunları hava ilə əlaqədar fəaliyyətlərini bir qədər azaldıblar. Torpaq yağışlardan islanıb və bu, zirehli texnikanın hərəkətini ləngidir. Noyabrın əvvəlinə olan məlumata görə Rus qoşunlarının cənub və şimal cinahlardan irəliləmə məsafəsi 10 kilometrdir. Yəni, Ukrayna qarnizonu dərin bir tələyə düşüb və düşmən onu hər iki tərəfdən sıxır. Bütün bunlar şəhərin ətrafında, demək olar ki, tamamilə artilleriya ateşi ilə əhatə olunmuş kiçik bir ərazidə baş verir. Bu cür mühasirə və böyük heyətlə texnikanın yığılması Ukrayna ordusu üçün böyük risklərlə doludur. Xüsusən məsafənin qısa olmasını nəzərə alsaq, orada vəziyyət çətindir. Avdiyevka yaxınlığında düşmənin hər bir irəliləyişi, hətta bunun 100-200 metr olması belə çox vacibdir. Bu aspektdə Avdeyevkanın müdafiəsi bir növ Baxmutun müdafiəsinə bənziyir. Bir çox hərbi ekspertlər Ukraynalı döyüşçülərin Baxmutda iştirakının Ukrayna ordusunu əhəmiyyətli dərəcədə tükəndiyini və cənubda əks hücum üçün səylərini cəmləşdirməyə imkan vermədiyini deyir. Ancaq Baxmutun uzun müddətli müdafiəsinin də əslində verdiyi müsbət təsirlər var. Şəhərə hücum edən Wagner dəstələri təxmini hesablamalara görə böyük itkilər verdi. Nəticədə 20-40 min Wagner öldürüldü. Bu da öz növbəsində Yevgeni Prigojin ilə Rusiya rəhbərliyi arasında münaqişənin kəskinləşməsinə səbəb oldu. Bu aspekti götürsək, Baxmutun müdafiəsi strateji planda mühüm rol oynadı. Əksər ekspertlər isə razılaşırlar ki, Ukrayna şəhəri müdafiə etsə belə, onu əldə saxlaya bilməyəcək və onu qalaya çevirməyin mənası yoxdur. Daha əvvəl də Azovstal və Baxmut qalalarını gördük və bunun necə bitdiyini də. Lakin Ukrayna prezidenti açıq şəkildə deyir ki, sülh təşəbbüslərini dinləməyə hazırdır, əgər onlar Rusiya ilə kompromisləri nəzərdə tutmasalar. Sizcə, müharibə şəraitində olan, hücuma məruz qalan bir ölkə niyə güzəştə getməyə hazır olmalıdır? Rus əskərləri öz torpaqlarına getməlidirlər. Müharibəni dayandırmağın əsas yolu budur. Əgər Ukrayna əraziləri güzəştə gedərsə, bundan sonra başqa ölkələrin əraziləri də təhlükə altında olacaq. Biz sizsiz mübarizə aparacağıq. Siz xalqımızı başa düşməlisiniz. Azadlıq bizim üçün ən vacib dəyərdir. Və böyük liderlər bizi buna sövq etsələr belə heç birimiz ondan əl çəkməyəcəyik. İndi bütün dünya həm də Birləşmiş Ştatların eyni vaxtda Ukrayna və İsrailə kömək edə biləcəyinə şübhə edir. Hər iki ölkənin ehtiyacları səbəbindən sursat ehtiyatlarının azalmasından narahatlıq var. Ümumiyyətlə, Kiyevi dəstəkləyən Qərbin ehtiyatları tükənmək üzrədir. Ukrayna artıq Birləşmiş Ştatların prioriteti olmaqdan çıxır. Digər tərəfdən hazırda ölkənin əhalisi azalır. Ukrayna Gələcək İnstitutunun məlumatına görə ümumilikdə əhalinin sayı 37 milyondan 29 milyona, yəni 8 milyon nəfər azalıb. Və 4 aylıq əks hücumdan sonra Ukrayna tərəfində hər hansı irəliləyiş yoxdur, yəni Rusiyaya qalib gələ bilmir. Macaristanın başnaziri Viktor Orban isə maraqlı bir iddia irəli sürərək deyib ki, Ukrayna 2022-ci ildə İstanbulda aparılan qapalı danışıqlarda mahiyyət etibarı ilə Rusiya ilə razılığa gəlmişdi. Lakin, Birləşmiş Ştatların göstərişi ilə sülh müqaviləsindən imtina etdi. O, məlumatın müxtəlif kəşfiyyat mənbələrindən alındığını deyir.